Bundan sonra dözə bilmərik. Bizi köməksiz adamlar kimi döyürlər. Əgər bizi müdafiə edə bilməsəniz, onda biz özümüz özümüzü müdafiə etməyə məcbur olacağıq. 1918-ci ilin 31 mart soyqırımından 1 il öncə Bakıda rus və erməni silahlı dəstələrinin Azərbaycan əhalisini qərarət etməsinə Azərbaycanlıların yaşadığı məhəllələrdə soyğunçuluq, qarma-qarşılıq və özbaşına axtarışlara etiraz əlaməti olaraq İsmailiya binasının qarşısında keçirilən mitinqdə bu şahlar səsləndirildi. Bura 3000 nəfərə qədər türk toplaşır və onlar Müsəlman İctimai Təşkilatları Komitəsindən tələb edir ki, şəhərdə qayda-qanun yaradılması üçün tədbir görsünlər. Etiraz edən müsəlman tacirləri isə daha ağır cəzalarla üzləşirdi. 1917-ci ilin dekabrın 26-sında Bakıda Türklərin dükan və mağazalarının demək olar ki, çoxu bağlanmışdı. Hadisələrdən təlaşa düşən Azərbaycanlılar narahat olmağa başlamışdı. Bu narahatlıq təkcə Bakıda 15 minindən artıq Azərbaycanlının xüsusi qəddarlıqla faciəvi şəkildə qətliə gətirilməsinin xəbərçisi idi. Və bununla kifayətdə olmayan Ermənlilər Quba qəzasına və Quba şəhərinə hücum etdilər. On minlərlə insan həyatına son qoyuldu və Quba qəzasında 38 kənd o günə qoyuldu ki, bu kəndlər ondan sonra yer üzündən silindi. Əslində 162 kənd yandırıldı, amma o kəndlərin 35-i isə yer üzündən silindi. Həyata keçirilən qırğın e, təkcə Şimal Azərbaycanla kifayətlənmədi. Qərbi Azərbaycan və Cənubi Azərbaycanda da türk-misalman əhalisinə qarşı bu soyqırım daha qaddarlıqla həyata keçirildi. Soyqırımı təkcə Bakıda yox, Şamaxı, Quba, Xaçmaz, Lənkəran, Hacıqabul, Salyan, Zəngəzur, Qarabağ, Naxçıvanı da əhatə etdi. Təxmini hesablamalara görə mart soyqırımı zamanı Bakıda 15-20 min, Şamaxıda 7 min, Qubada isə 6 min nəfər öldürülüb. Digər Salyan, Nəvəh, Lənkəran, Kürdəmir kimi rayonlarda da qırğınlar törədilsə də, öldürülən insanların sayı dəqiq bilinmir.